Mən Eyva Zəvakilay Teyyub qızı. Zərdab rayon Məlikməhəmməd kəndindən gəlmişəm. Bura gəlişimin səbəbi də baldızımın avtoqəza nəticəsində müəmmalı ölümlərinin bizə yaratdığı şübhədir. Yəni biz də istəyirik ki, onun canlı yayımda, yəni müvafiq orqanlar görsün, bizə bir köməkli etsinlər. Yəni, baldızımın ölüm səbəbi ayın ikisindən üçünə keçən gecə aprel ayını. Yəni, neçənci ildə baş verib bu hadisə? 2017-ci ildə. Bu ildə baş verib? Bu il, 2 ay. Evet. 2017-ci il aprelin ikisindən üçünə keçən gecə. Eyvazım Səidə Ağlar qızı, 21.11.1994-cü il təvəllüdlü, 2012-ci ildə Ağzəbəqi rayon sakini Əliyev Namik Etibar oğlu ilə ailə qurmuşdu. Ailəliyin bağından iki dənə evladı var, bir oğul, bir qız. Az yaşlı evlatları var, yəni həmən vaxtda evlərində münaqişələri olurdu. Yəni, münaqişə olan momentdə də, avariya düşdüyü momentdə də qaynanamın yanındaydı. Yoldaşı gəlib onu aparmağa, aparanda evdə söz söhbətləri olub, sonra yoldaşını götürüb aparıb. Qəs kimi də görürük, çünki sürü qəs kimi ona görə görürük ki, yanımın həyat yoldaşına heç bir şey olmamışdı. Yəni, bir dənə bu həyatını itirmişdi. Yoldaşı belə soyuqqanlıqla, soyuq münasibət bəsdir, ailəsinin meydinə yaxın gəlmir, çəkilib bir maşında oturur. Yəni, nömrə istəyirlər, nömrəni vermir, deyir, mən onlardan nömrə tanımıram. Yəni, belə-belə məqamları, nə bilim, istintaqdan yayılmağı, hələ də istintaqa cəlb olunmamağı, yəni, ölümün səbəbləri ortaya çıxanda onun durub ortadan məhsələn qaçmağı, bu bizdə qaranlıq məqamlar yarır. Sizcə burada korrupsiya faktı var? Ola bilər. Çünki Zərdab rayon baş müstəntiqi birinci növbədə Murad adlı şəxs araşdırır işi. O da işini yaxşı araşdırmadı, bir həftə keçmişdi üstündən, ölümün üstündən. Yəni, Rüfət Quliyevə verdi baş müstəntiqə, Zərdab rayon baş müstəntiqi. O da işindən necə yanı, bir tərəfli mövqe tutur. Yəni, oğlan tərəf gətirib dindirmir, yəni, onu şahid kimi dindirməlidir. Qarşı tərəfin mövqeyini almıyor. Heç bir mövqeyini almıyor. Sadəcə orada Murad işi araşdıran momentdə sürücüdən izahat almışdı. Sürücü deyib ki, qarşıdan işıq gəlib, gözümə düşüb, onun üçün avari eləmişim. Amma bizdə olan video görüntüdə başqa bir məlumat verir. Nə, deyir, misal, qarşıdan maşın gəldi, sonra deyir, yox, böyrdən sol tərəfdən restorandan maşın çıxdı, məni vurdu, saldı, bilmədim nə rəngdə maşın idi. Yəni, birinci deyir ki, qabaqdan restorandan maşın çıxıb vurub atıb, sonra deyir ki... İzahatında deyir ki, qarşıdan maşın gəldi, gözümə işıq düşdü. Sonraki izahatında deyir ki, izahatında yox, daha doğrusu çəkilişdə. Deyir ki, yəni, bilmədim nə rəngdə maşın idi, çıxdı arxa tərəfdən, yan böyrdən, sol tərəfdən, məni vurdu, kafe tərəfdən. Yalancı izahat verir, də bizim. Əlbəttə yalancı, bu da müstəntiqin normal işə araşdırmamağından ürəyi gəlir. Yəni, niyə bir tərəfli mövqə tutur, yəni bizim ortada çöldə qalamız gedir. Yəni, bu bir vətəndaş kimi bizim borcumuzdur ki, yəni ölənimizin daha doğrusu qanını tələb edək, haqq yerini üstsün. Körpü uşaq da rəhmətə gedir. Yox, kiməm, yox. Yox, heç kimə heç bir şey olmamışdır. Ailəsində bir səqiyyət oturur, heç sədə olur. Ailəsi, yəni, cüzi sıyrıqlarla qutarır. Yəni, körpü uşağa heç bir şey olmuyor. Körpü uşağa heç bir şey olmuyor, sadəcə belə yıxılanda üzünü çol, ot belə cızmışdı. Yəni, başqa heç bir şey uşağa olmamışdı, ancaq mən baldız məhədini görmüşdü. Yəni, biz də istəyirik ki, bu işi alınsın, Zərdab rayon rəisinə də müraciət eləmişik, Zərdab rayon prokurorluğuna da müraciət eləmişik, işi araşdırmağından ötürü. Yəni, cənab nazirə dəfələrlə, ərzə ilə müraciət eləmişik, yəni, lazımi orqanlara müraciət eləmişik, heç bir nəticə yoxdur, bizə heç bir cavab. Yəni, burdan canlı evri vasitəsini cənab nazirə üzv tutub deyirəm ki, yəni, bir Azərbaycan qadınının, bir Azərbaycan anasının ölümünün belə, yəni, qaranlıq qalmağına, yəni, üstün açılmağına daha doğrusu, ölümün səbəblərinin üstün açılmağında bizə köməkli eləsin. Yəni, işi alsın, yaxın rayonaların ıcaq rayona verilməsin istəyirik. Çünki Zərdab rayon müstəntiqi işin normal araşdırmır. Onun araşdırıb ortaya çıxaracağı məqamları biz özümüz qatmışıq. Yəni, video görüntülərdə bu müstəntiqin işi idi. Yəni, o bunu axtarıb tapmalı idi, gelib kənd sakinlərini dindirməli idi ki, yəni, sizin gözünüz qarşısında olub. Şahid kimi, bu necə olub, nə cür baş verib, onların heç birini eləməyib. Mən qaynanam onun qəbulunda oldu, Rüfət Quliyevim.
Yəni dedi oğlanı istintaqa cəlb edib izahatını alacaq. Dedi ana 2 gündən sonra onu gətirib izahatını, lakin nə gətirmədi, nə telefonlarımızın zənginə cavab verir. Necə deyim, bir tərəfli mövqe tutur da, ortada nəyə görə, nə səbəbə görə o bizə qaranlıqdır. Biz aldığımız məlumata görə siz həmin mərhumun anasısınız da. Və sizə nə deyə bilərsiniz bir ana kimi? Mən ana kimi vicdanı deyə bilərəm, başqa. Biraz yüksək səsin. Yəni 2 günlüyə mənim evimə qonaq kimi gəlmişdi. Bir gün yoldaşı ilə qaldı, ikinci günü yoldaşı qayıtdı, çıxdı, getdi Azərbaycanə. Azərbaycanə gedəndə sonra zəng elədim. Gördüm ki, ayın 2-si günü gündüz saat 6 radələrində zəng gəldi. Zəng gələndə uşaq götürdü. Mənim telefonuma gəldi. Dedi ki, mən axşam gəlib səni gətirəcəm. O da dedi ki, məni aparma, məni ayrı yerə aparacaqsan, məni aparma. Mən gedəcəm, sən yəni Bakıda işləyirdi, orada gedəm işləyirdi, aparma məni. Azərbaycanlı firma. Qızınız özü işləyirdi harda? Yox, başqa deyim. Yəni, əri firmalarda, orada burada işləyirdi. Bu da yazıq, onu talizan düşürdü. Bu 5 ildə, o 5 ildə evdarlıq elə, o 5 ildə onu 2 ilə, elə hesab ilə mənim evimdə keçirdi. Günü keçmir, günü xoş keçmir. Hər yerdə qaçıb gəlib, 2 aylarla, 3 aylarla oturub mənim yanımda. Gedəndə də məcbur gəlib, əri qapıda durub, təcavüz göstərir, mənim ailəm şamı verin, götürüb, aparın. Bizə öpücüm eləyib, bax, neçə dəfələrlə, mən bir ana kimi deyirəm. Neçə dəfələrlə mənim əlimdən var, uşağı alıb, götürüb, aparıb. Mən nə biləydim ki, axıcını dəfə gələcəm, mənim uşağımı aparıb, buyur, mən müharibəyəcəm. Axırıncı dəfə də gəldi bana gecə, saat 19 idi, 10-a işləyirdi, gördüm maşın dayandı. Maşın dayandı, düşdüm, qapını açdım, gəldi, gördüm. Gördüm bunların üçü də içkilik. İçkili bəzəni, bay yoldaşı da, yoldaşının yani, dağısı sürücü, da. Sürücü də içkili olur. Sürücü də, məncə sürücü də içkiliydi, ona görə ki, danışığım bilmirdi. Dedim ki, mən də dedim ki, bir ana kimi başınıza dönərəm. Gəlməyənə yaxşı ilə gəlmişsiniz, gəlin yatın qalın, əzəl yağır. Sonra da içkili vəziyyətləşir, aparma onu mənim uşağı. Yoldaşı dedi ki, yox, mən aparmağa gəlmişəm, mən aparmalıyım. Mindirdim məcbur, sürünə, ayağı sürüyə, getdi, mindim maşına uşaq, getdi, aradan heç bir saat kimi keçməmiş, mənə də zəng eləmir. Mənim oğluma zəng eləyir. Yani mən gedim, düşüblər orada qəzaya. Qəzaya düşəndə də mənim uşağımla elə evdə olanda davaları oldu. Telefon məsələsi var, telefonda davaları oldu. Dedi ki, mən gəlib aparacam, dedi, mən getməyəcəm, bax gəl. Dedi, gəlib aparacam, nətən yanı getməyəcəsən. Eləncə yəcələşdilər, biraz ağızlaşdılar. Sonra gəlib aparanda da dedi ki, mən səhə hara deyirəm, ora aparacaq. Bu da dedi ki, mən ona görə aparsan, saxarmı da, yəni beləncə, burda elə davalar düşür. Gördüm, yolda da, yəni maşında davalar düşür. Mən elə düşünürəm ki, onların mütləq davası düşür, qayıdıb arxaya şovu, görürsən də, sürət itirib. Çünki mən xəstəxanaya gedəndə, yoldaşımdan da getmişdi xəstəxanaya. Xəstəxanaya getmişimə getdik, gördük ki, meyit mortdadır. Onun uşağı qucağındayı uşağı. Bir qadındaydı, o gəldi, yürüdü, gəldi mənim üstümə. Gördüm, mən ağlayıram, qatı dedi, bibi, niyə ağlayırsan, dedim, ağlamıram. Qatı dedi ki, bibi, ata mamanı maşında döydü, maşın dığın-dığın oldu. Mamanı da xoxan apardı. Yəni, 10 dəfələrlə hüzur yerində də, yəni, 3 günlük günü mərasimində, yəni, hamyada dedi uşaq, ondan sonra uşaq bizdən çəkdilər. Uşağı yaxımızdan, belə deyək də, tutub əlimizdən aldılar, bizə yaxın qoymadılar. Yəni, gözümüz götürdük, bana səhətdə durmadılar. Yəni, hüzurində belə, iştirak eləmədi, yoldaşın onun hüzurində iştirak eləməyi, 3 günlük bir də 7 günündə iştirak eləyib. Qalan hüzurən heç birində iştirak eləməyib. Bax, bu məqamlar bizdə qaranlıq məqamlar yaradır, şübhə yaradır. Yəni, nə qədər doğrudur ki, bir ailə, bir insan ailəsini yetirə bu qədər soyuqqanlı. Bu görə də nə çağırıb onların heç birisinə izahat almır ki, görə bu nə səbəbə yarar. Şofir də düzgünün demir, heç oğlanı çağırıb gətirib danışıq alır. Yox, indi bax, hamısı həyatda yaşayır. Şofir, bax, niyə, məsələn, avtoqəza ilə deyək qəzaya düşüb, ölən həyatını yitirib, şofir cinayət işi açılmalıdır. Şofir niyə həyatda gəzir, niyə gedib cəzasını çəkir, nə səbəbə, hələ də şöyriyə gətirilməyib, dindirilməyib, izahatı xəstəxanada alınmalıdır. Niyə, nə səbəbə o bizə çatır. Onun üçün də biz müraciət edirik, cənab nazirə. Mən də bir ana kimi xahiş edirəm. Cənab prezidentən mənə bu xahişimi çatdırasınız. Hamının anası var, evladı var, yəni bacısı var. Mən də onlardan xahiş edirəm ki, mənim uşağımın qanı yerdə qalmasın. Mənim uşağımın, yəni düzgün araşdırma aparılmır.
onu davam elətirsinlər. Mən balamın qanını istəyirəm, mən balamı istəyirəm, mən şoförə gətsinlər, izahat alsınlar, oğlanı gətsinlər, izahat alsınlar, görün mənim balam nə səbəbdən ölüb. Yəni, Azərbaycan Respublikasının birinci xanımı, vice-prezidenti Mehriban xanım Əliyevlə üzümüzü tuturuq bir ana kimi, bir Azərbaycan qadını kimi. Sonra cənab prezidentimiz İlham Əliyevə üzü tutub deyirik. Cənab nazirimiz Ramil Hüsubova. Yəni, hamımız Azərbaycanın bir vətəndaşıyıq, Azərbaycanın bir xanımıyıq.